Aleyküm selam ve rahmetullah ve berekat. Kardeş deyir ki, yani bir kardeş hidayet olur, ama zövcəsi hələ hidayette deyil, nə namaz kılır, nə də başını bağlayır. Ve mən kardeşe təkid edirəm ki, yoldaşı dinen namaz kılsın, başını bağlasın. Ve çünkü kadınlar kişi üzerinde emir sahibidir ve onlardan sorumlular. Ama kardeş deyir ki, ben məcbur eləyə bilmərəm, dində məcburiyyət yoxdur. O menden boşuna bilər vesaire. Kardeş deyir ki, buna ne nasihat ederdiniz? Elbette ki, nasihat ederdi ki, emrinden heç ne düzelmir. Yani dur kadın, eğer sen başı bağlayacaksan, namaz kılacaksan, onunla heç ne düzelmir. Ola bilər ki, kadın, yani bu emrin karşılığında, ola bilər boşanmasın deyə, ərindən ötürü başını da bağlayar ve əri görə-görə namaz kılar. Ama eğer olmayan da, ne başını bağlayan da namaz kılar. Ve bununla da onlar birbirlerini aldatmış olacaklar. Ama en doğrusu ise koy hemen kardeş, hidayet olan kardeş. Hemen hidayetin güzelliğini, hemen imanın şirinliğini, hemen ibadetin güzelliğini, şirinliğini, yani dünya ve ahiret sevinci, saadeti olduğunu öz yoldaşına güzel şekilde başa salsın. Ve imkan da varsa koy yoldaşı namaz kılan kardeşiyle konak gitsin. Koy kardeşin yoldaşı da ona güzel şekilde başa salsın. İnşallah koy o başa düşsün. Neden ötürü bağlanır? Neden ötürü namaz kılır? Şirk nedir? Tevhid nedir? Namaz nedir? Bunu yalnız güzel bir şekilde ama yok icbari formada yok kılacaksan, bağlayacaksan, yok ben de boşansan gel boşanak sorun olacak. Boşandı, uşaqlar qaldı orada, o qaldı burada və s. aləm dəydi bir-birinə. Ona görə bu icbariyyət, məcburiyyət qarşısında olmaz. Yalnız gözəl şəkildə dəvət eləyə, başa sala-sala İslamın, imanın, şirinliyini gözəl şəkildə ona başa sala, başa sala-sala inşallah hidayətdən səbəb olsun. O gözəl hədiyyələr alsın. Cümə günü, Ramazan bayramı, Qurban bayramı. Qoy o ilə gözəl davransın, xoş davransın. İnşallah ki, yəqin ki, onun hidayətinə səbəb olacaq Allahın izniyle. Amma məcbur eləmək ki, yox, bağlamalısan. Deyər, niyə görə bağlamalıyam? O deyəcək, niyə görə bağlamam? Deyəcək ki, Allah əmr eləyib. Onda elə əvvəlcə Allahın əmrlərini ona gözəl şəkildə başa sal. Gözəl şəkildə ona nəsihət elə inşallah. Həmçinin Allahdan dua elə ki, Allah subhanahu taala zövcələ hidayət versin. Onun qəlbini İslam atsın Allahın izniyle. Ama məcburiyyətlə heç bir şey doğruya, düzəlişə getmir. Aleykum salam ve rahmetullah ve berekatuhu. Sual belədir ki, bir bacın evladı olmur deyə bacısı uşağını evladlığa götürüblər. Uşağın artıq 10 yaşı var. Bacı soruşur ki, biz uşağa həqiqəti nə vaxt, necə çatdıraq ki, uşaqlara pis təsir etməsin. Nəzərə alsaq ki, evdə bacının ruhu xəstə balcı var. O yüzden de uşağın onların olmadığını kimseye deyə bilməyiblər. Hətta bəzi qohumlara belə bilmirlər. Bacı deyir, haqqı demək borcumuzdur. Amma qorxur ki, birdən uşaq bizi qəbul etməz, nə məsləhət edərdiniz. Əvvəla, yəni bu pis əməl deyil. Əgər İki bacıdırlar, birinin uşağı olmursa, o biri bacı öz uşağını öz bacısına verirse ki, onun da uşağı olsun. Bu elhamdülillah pis şey deyil, yaxşı şeydir. Çünkü xala deyil, ana əvəzidir. Çünkü hətta şəriət xalaya o boyda deməli, ehtiram, hörmət edib ki, hətta ana olmayanda, yəni bir insan dünyasını dəyişirsə, həmən ölənin anası yoxsa xalası varsa, xalasını miras çatır. Baxın, bu dərəcədə. Yəni bu dərəcədə xala əzəmətlidir, möhtərəmdir. Hətta sahabələrdən biri, deməli, atasının anasını itirir, yəni dünyasını dəyişir və uşaq balaca uşaq olur. Vallahi Rasul o uşağın əmsi zadı ona talib çıxır, amma Allah Rasulu deyir ki, verin ona xalasını, xala ana yerindədir. Ona görə bu pis əməl deyil, yəni bacı öz uşağını, öz bacısı qızına versin ki, onun uşağı olmur deyə. Amma o nə zaman deyilməzsən gəlincə isə, əlbəttə ki, o artıq
Uşaq iradəli, möhkəm olanda, yəni əqli tam yerinə olanda, yəni təxminən 18-20 yaş arası olanda, o zaman bəli, valideyn deyə bilər. Amma körpəlikdən demək düzgün deyil. O, çünki 10 yaş, 12 yaş, 13 yaş, 14 yaş, bu hələ uşaqlıq dövrüdür. Və bu yaşda da uşağa biz sənin həqiqi valideynlərin deyil, biz sənin xalanıq, anan filan kəs deyəndə bu uşaq üçün travma salır və uşaqda tərbiyə pozuntusu da yarana bilər və psixoloji pozuntu da yarana bilər və bu uşaq üçün bir həyatı travmaya çevrilə bilər. Uşaq evdən qaça bilər. Uşaq belə deyim, həmən o analığın, atalığın sözünə qulaq asmaya bilər. Amma artıq uşağın 18, 20, 22, 23 belə yaşı olanda artıq həyatını bilir, ağ-qaradan seçir, xeyri şərdən ayırır və pisi yaxşıdan ayırır. Əlhəmdülillah, hidayəti, imanı küfürdən, nifaqdan ayırırsa, əlhəmdülillah, o zaman artıq ona bildirmək lazımdır, inşallah. Aleykum assalam və Allah bərəkət. Sual belədir ki, bir bacı soruşur ki, hicaba keçmək istəyir, lakin yoldaşı deyir, nə vaxt evimiz olar, o zaman keçərsən. Qardaşın valideynləri icazə vermir. Qardaş deyir, valideyn haqqı var. Bacı deyir, belə halda yoldaşıma necə tabe olum? Ölsəm nə cavab verəcəm? Yoldaşımı dinləməyəcəm və örtünəcəm. Nəsihətə ehtiyacım var. Əvvəla onu bildirmək lazımdır ki, hicab Allah və Rasulun haqqıdır. Və əgər bir müsəlman qadın hicabın vacib olduğunu dərk eləyibsə, o zaman hicaba keçmək üçün ona heç bir şəxsin, heç bir kəsin şəxsi izni lazım deyil. Nə onun yoldaşının, nə də yoldaşının valideynlərinin, nə də onlardan daha üstün. Hətta öz doğma anasının, atasının belə ona izni lazım deyil. Çünki bu Allah və Rasulun haqqıdır. Və yoldaşın deməsi ki, nə vaxt evimiz olar, bu yanlışdır, xatadır. İnsan var ki, ömrü boyu kiraya qalır, evi eşiyi olmur. Yəni o deməkdir ki, ömrü boyu baş bağlamayacaq, namaz qılmayacaq, oruç tutmayacaq. Belə bir şəri əhkam yoxdur. Belə bir şəriət hökmünü yerinə yetirmək üçün belə bir batılı şərt yoxdur ümumiyyətlə. Və qardaşın valideynləri icazə vermir, bu yanlışdır, xatadır. Və qardaş deməsi ki, onun deməli valideynin haqqı var. Xeyr, bu barədə haqqı yoxdur. Bu barədə haqq Allah və Rasulun haqqıdır. Və Allah Rasulü sallallahu aleyhi və sələm buyurub ki, لَا تَعْتَ فِي الْمَخْلُقِ فِي مَعْصِيَةِ اللّٰهِ Məxluqa Allahın asiliyində itaət yoxdur. Əgər o məxluq ki, insanı asiliyə əmr edirsə, insan ona itaət eləmir. Kim olur olsun? İstər öz valideynləri olsun, istər yoldaşının valideynləri olsun. Ona görə bəli, bu məsələdə qadın yoldaşına başa salmalıdır və Allah və Rasulun hökmünü ona çatdırmalıdır və Allahın izniyle hicaba keçməlidir. Allah subhanahu taala hər bu cür hal olan bacıya hasanlaşdırsın, onları öz əhli beytinin şərrindən, fitnəsindən qorusun və hicab taxmaq üçün hər bir bacını Allah subhanahu taala hicaba müvəffəq eləsin. Aleykum assalam və Allah bərəkət. Sual belədir ki, deməli bir bacı var, deyir ki, öz qaynanası ilə danışmır. Yəni, qaynanası da Allaha şərik qoşan, namaz qılmayan, oruç tutmayan, yəni dindən uzaq olan bir insandır. Və bacı soruşur ki, o qaynanası ilə danışmamağına görə bu bacıya günah varmı? Xahiş edirəm, cavablandırın. Əvvəla bacının o ilə danışmamağı yəni düzgün deyil. Çünki ona görə ki, ən azından o dediyi kimi əgər Allaha şərik qoşansa, dindən uzaq olan bir insansa, yəni o zaman bu qadının dəvətə ehtiyacı var. O qadının dəvətə ehtiyacı var. O qadının ehtiyacı var ki, ona kimsə tövhidi başa salsın. Onu kimsə bu zülmətdən qurtarsın. Kimsə ona namazı, orucu başa salsın. Ona görə yaxşı olar ki, bacı qoy öz qaynanası ilə barışsın, danışsın və inşallah onu təbliğ eləsin. Ancaq mücərrəd hansısa bir üzürlü səbəbə görə ola da bilər ki, qaynanası o bacının dininə təzyiqə mi görə, haqsızlığa mı görə, ola bilər bu danışmırlarsa, bu danışmama görə bacı günah daşımır. Sadəcə
yoldaşının anasıdır, həmçinin uşaqlarının nənəsidir. Bu cür küsülülük ola bilər ki, onun gələcək ailəsinə də böyük zərbə ola bilər. Ola bilər ki, yoldaşının da başını doldurar, o da bacı ilə pis davranar, nə bilim, Allah qorusun başqa bir fəsadlara gətirib, zərərlərə gətirib çıxara bilər. Amma yaxşı olar ki, qadın yaşlı qadındır. Yəni, sanki elə bilsin ki, öz anası ki, anasıdır. Ona dəvət eləsin, başa salsın. Çünki onsuz da bu dünyada insana qalan yaxşılıqdır. Yəni, pisə görə insan onsuz da günah qazanır. Amma yaxşılıq eləmək özü ilə böyüklükdür. Yəni, pisliyin qarşısında yaxşılıq eləmək o özü ilə böyüklük deməkdir. Pisliyə pislik eləmək ən asandır. Və pisliyin qarşısında yaxşılıq eləməmək də asandır. Amma ən yaxşısı, ən belə təsirlisi olan, ən əzəmətlisi olan odur ki, sənə qarşı olan pisliyin qarşısında sən onu yaxşılıq eləyəsən. Ona görə bacı çalışsın, barışsın oyuna inşallah, dəvət eləsin ona. Yəni yazıq adamdır. Çünki kimsə şirkin içindədirsə, dindən uzaqsa, vallahi, billahi, tallahi, o insanın tutduğu vəzifədən, işindən, peşəsindən, yaşayışından, varından, dövlətindən asılı olmayaraq o insan yazıq insandır. O insan yazıq insandır, ona görə ki, öz Rəbbini tanımır. Ona görə öz yaradanını tanımır. Ona görə ki, ona ruzi verəni, onu böyüdən, ona bu nimətləri bəxş eləyəni tanımır. Ona görə bacı inşallah barışsın oyuna Allahın izniyle və dəvət eləsin. İnşallah ki, Allahın izniyle de çox böyük fayda olar. Aleykümün selamun aleyküm ve berekatı. Bir bacı sual yazır, deyir ki, deməli, mən evliyəm ve iki kız övladım var, Ümrəyə getmək istəyirəm, amma yoldaşım mənimlə gəlmir. Tam onun məsuliyyətini dərk etmirmi və ya da ki, dünya malı onun gözlərini tutub deyə bunu bilmirəm. Amma deyir ki, işdən çıxa bilmirəm, alınmır, nə bilim, nə bahanələr gətirir. Həmçinin yoldaşım Şiə əhlidir. Mən isə getmək istəyirəm, həm də çox. Belə halda mən səfərə tək çıxa bilərəmmi? Çünki bilmirəm yoldaşım nə vaxt hidayət olar, nə vaxt onun qəlbinə bu ümrəyə getmək sevgisi dolar, onu bilmirəm. Amma sanki heç getmək istəmirmiş kimi gəlir mənə. Amma mən getmək istəyirəm. Mən bu necə edə bilərəm? Əvvəla, əgər sizin yoldaşınız getmək istəmirsə, o zaman sizin ya atanız, ya qardaşınız, ya əminiz bunlardan hansınsa biri gedə bilərsə, onlardan birisi ilə getsə inşallah olar. Amma onlardan da heç biri ya yoxunuzdursa, yəni dünyalarını dəyişiblərsə və yaxud da varsa da yenə də getmək istəmirlərsə, o zaman siz yalnız və yalnız Allah subhanahu dua eləyin ki, Allah subhanahu onlardan birinə hidayət eləsin ki, sizinlə yol yoldaşı olsunlar. Çünki Allah Rasulü sallallahu aleyhi ve sellem bir gecə gündüz müddət səfərinə qadına naməhrəmsiz çıxmağa izin verməyib. İzin verməyib. Ona görə sizin bu ümrə səfəriniz naməhrəmsiz düzgün deyildir. Düzdür, alimlər deyir ki, əgər bir qadın naməhrəmsiz ümrəyə gedib gələrsə, ümrəsi salir yoxsa yox, alimlərdən deyən var ki, ümrəsi salmır, çünki birbaşa Allah Rasulunun əmrinə zidd əməl eləyib. Bəziləri deyir ki, ümrəsi salir, amma o qadın asili edib və buna görə də cavab verəcəkdir. Ona görə getməyiniz düzgün deyil. Məhrəminiz olmadığı halda getməyiniz düzgün deyil. Sadəcə Allah Subhanahu dua edin və Allah Subhanahu sizin yoldaşınıza hidayət eləsin. Ya da sizin əminiz, ya qardaşınız, ya atanız bunlardan hansısa hidayət əhlidirsə, inşallah onların biri ilə qoşub gedə bilərsiniz. Və aleykumə salam və rahmetullahi bərəkatuhu. Bir bacı sual yazıb, deyir ki, yəni bir bacımız var, yəni əri dünyasını dəyişib, indi artıq iddia müddəti falan bitib, babacıya evlənmək üçün talib çıxırlar, amma ki atası və qardaşı narazıdırlar, deyirlər eldən ayıbdır. Bu əxi və onun atasına nə nəsihət edərdiniz? Əvvəla ilk öncə nəsihətimiz odur ki, atalar da, qardaşlar da, əmilər də, dayılar da bilsinlər ki, evlənmək qadının haqqıdır. O əri olub dünyasını dəyişmiş qadının hansı çətinliklər, həm maddi, həm mənəvi
İstiraplar çektiğini qadından başqa heç kim bilmir. O, hətta görürsən ki, müasir tibb de ispat edir ki, o qadınlar ki, evli olublar, sonra isə yoldaşı ya boşayıb, ya ölübsə, o qadın hökmən yenidən ailə qurmalıdır. Çünki onun hətta daxili orqanlarında müəyyən qadın xəstəliklərinə də səbəb ola bilər. Evlənmək qadın haqqıdır. Onun haqqını heç kim əlindən ala bilməz. Yəni, əgər bizə şəriət nəyisə əmr edibsə, o zaman o əməlin yerinə yetirilməsində elin, obanın, nə bilim kimin nə deyəcəyinə fikir vermək lazım deyil. Əgər bunu Allah və Rasulu bizə əmr edibsə, bizə icazə veribsə, bunu bizim şəriət bizə buyurubsa, o zaman biz Allah və Rasulunun razılığını qazanmaq üçün şəriəti yerinə yetirməliyik. Bu qardaşa da, o bacının qardaşına da atası nəsihətimiz odur ki, əziz qardaş, əziz ata, siz bu qızınızın, bu bacının haqqına girib bu cür əməl eləməyin. Əgər ona talib çıxan qardaş iman əhlidirsə, təqva əhlidirsə, araşdırın, öyrənin, baxın, bilin və münasib adamdırsa, yəni əgər necə Allah Rasul dediyi kimi, əgər onun dinindən də, əxlaqından da razınızsa, o zaman o bacını evləndirin. Ona zülm etməyin. Onu evdə dul saxlamaqla ona zülm eləməyin. Onun daxilində nə çəkdiyini özündən başqa heç kim bilmir. Bir də Allah sonatı ala bilir. Evlənmək qadın haqqıdır. Və onun haqqını əlindən almayın. Bu barədə Quran-ı Kərimdə kifayət qədər ayətlər vardır. Nisa surəsində var, Bəqərə surəsində var. Və qadını bu haqdan məhrum etməyin. Yəni, eyib olan, eldən ayıb olan odur ki, qadını halal evlənməyə icazə verməyə və qadın əyri yollara düşsün. Əyib olan budur. Buna görə də əgər qadında belə bir şey olarsa, bunun məsuliyyətini birbaşa qardaşı da, atası da onu evlənməyə qoymayanlar bu məsuliyyət daşıyırlar. Ona görə Allahın izniyle əgər iman əhlisinizsə, qiblə əhlisinizsə, tovhid əhlisinizsə, inşallah ki bu bacının haqqına girməyin. Əgər ona talib çıxan qardaşın dini də əxlaqıdırsa, razı qalanlardandırsa və o zaman onları evləndirin və Allah subhanahu taala Allahın izniyle bunların evliliğine, izdivacına da inşallah ki bərəkət verir. Aleyküm selam ve rahmetullah ve bərəkət. Sual belədir ki, qadının yoldaşı tərəfindən öz xərcləri üçün verdiyi pulu hara xərcləməsi haqda məlumat, yoldaşının məlumatlandırması vacibdirmi? Bunu etməyən qadın yalancı yoldaşından neyse gizli iş görmüş sayılır mı? Xərclənən pul qadına aid krem, geyim veya uşaqlara oyuncaq, baş paltar kimi şeylərdir. Əsl odur ki, əgər yoldaşı öz qadınına, yəni kişi öz qadınına müəyyən miqdar pul veribsə ki, müəyyən məsrəflərin ödə, al, çatışmayanlar və s. yaxşı olar ki, qadın yoldaşına xəbər eləsin, məlumat versin ki, filan pulu filan yerə xərclədim, filan yürü, pulu filan yerə xərclədim. Bu, əvvəllə ailədə olan etibarlığı daha da artırır və ortaya şeytanın müdaxilə etməsinin qarşısını alır. Çünki hər dəfə kişi qadına pul verəndə və qadın düzdür, lazım olan şeyləri alır. Amma kişiyə demirsə ki, harı xərclədim, neynədim. Və bu kişidə gec-tez şübhələr doğurur. Vəsvəsələr artır. Pis zənlər yaranır. Halbuki bizim şəriətimiz pis zənnin qarşısını almaq üçün cürbəcür səbəblər bizə bildirib. Misal üçün səbəblərdən, hədislərdən birini zikr eləyək. Bir gün Muhammed sallallahu aleyhi ve sellem etikafta olan zaman onun yoldaşı deməli onu ziyarete gelir. Ve yoldaşı onu ziyaret ettikten sonra Allah Resulü onu meclisinden kurtaracağına kadar ötürür ve o zaman görür ki sütunun dibinde, yani ağacın dibinde, yani mescide ait olan hissede, sütunda iki nefer oturup
ve yoldaşını biraz qabağa ötürür ve qayıdır, deyir ki, ama bu benim yoldaşım filan kəsin kızı filan kəsdir. Səfiyyətinin Safiye olur. Deyir, bu benim yoldaşımdır. Filan kəsin kızı olan yoldaşımdır. Deyirler, ya Resulallah, sənə də yox da. Yani pis zən eləsəydi da sənə qarşı yox. Allah Resulü deyir, elə deyil. Şeytan insanın damarında o kadar yakın gəzir ki, her bir şeyle insana vesvese eləyə bilir. Ve baxımdan eğer Allah Resulü sallallahu aleyhi ve sellem özü hakkında olan pis zəni aradan kaldırmasın bu əməli etdisə, gör onda biz asi insanlar Muhammed sallallahu aleyhi ve sellem dövründən 14 əsrdən çox keçib ve gör biz hansı haldayı, hansı zənlər bizim dört bir tarafımızda bizi hərlədir. Gör şeytan bize neleri vəsvəs eləmir. Hatta kadın eve çörek almaqdan 5-10 dakika gec gələndə artık kişi artık zənlərə kapılır. Hardaydın, kimle danışırdın, niye gec geldin, neyin edin? O ki kaldıysa ki, kişi yoldaşına pul versin ve kadın ona heç vaxt xəbər eləməsin ve həmişə de yoldaş onun hakkında yaxşı zənd olsun. Yani burada heç bir eyib yoxdur, heç bir qəbahət yoxdur. Burada heç bir etibarsızlıqdan söhbət getmir. Əksinə, bu məlumatları yoldaşı, qadın öz yoldaşına hər dəfə bu məlumatı verəndə ki, pulu xərcləyib, kişi daha da rahat olur və daha da əli öz ailəsinə qarşı açıq olur. Çünki artıq əmindir, nəyə sərf edib, neyini yiyib. Artıq onda zənnlər dolaşmır. Pis vəsvəsələr, düşüncələr onu artıq gecələr yuxuna zülmət qaranlıq eləmir. Ona görə əlbəttə ki, qadın xəbər versə daha düzgündür. Aleyküm assalam ve rahmetullah ve berekat. Kardeş sual verir ki, yani eğer bir kadın uşağı kalıpsa, her hansı bir müddət var mı ki o uşağı salmağa icazəli olsun diye? Veya da ki, eğer olmazsa, bunu eden insan ne sayılır, hansı hökmdə olur? Veya da ki, bunu etmək isteyen insana ne məsləhət edir ki, bunu eləməsin? Evvela kardeşim, ümumiyyətlə, eğer kadın uşağı kalıpsa, ona heç bir ay falan məhdudiyyəti yoxdur ki, o uşaq salsın. Yəni, uşaq salmaq olmaz. Hətta Şeyx Hüseyin Rəhməhullahdan sual soruşlar ki, qadın uşağı qalıb və ananın ömrü üçün, yəni həyatı üçün təhlükə var, olarmı uşağı salsın? Şeyx dedi, xeyr olmaz. Çünki hansısa bir canı qurtarmaq üçün hansısa bir canı həlak eləmək olmaz. O axıra kimi hamiləliyin qorumalıdır və doğuş zamanı Allah subhanahu taala həyatı kimə istəyəcəksə onu da verəcək. Yəni qədərdə kim yazılıbsa o da inşallah sağ qalacaq. Hətta ola bilər ikisi də sağ qalsın. Çünki çox vaxt həkimlər deyir ki, yo ananın ömrü üçün təhlükəlidir, uşağı salın. Yəni belə bir şey yoxdur qardaşım. Yəni ona görə belə heç bir problem falan yoxdursa və kimsə desin ki, yo mən bir ayda uşağı salacağım, iki ayda uşağı salacağım, bu olmaz. Çünki bu əməli edən ata da ana da, yəni cocuq bəbək qatilləri sayılırlar. Onlar bəbək qatilləri sayılırlar. Hətta uşaq yarı şişəsə də belə yenə də onu salma olmaz. Çünki uşaq dünyaya gəlməlidir və o xəstə şikəs uşağa baxmaq ata-ana üçün bir sınaqdır. Ola da bilər ona səbr edərlərsə, Allah şükür edərlərsə, ola bilər Allah subhanahu bu əməllə də onları cənnətə daxil edər. Yəni hər bir əməldə qulun üçün xeyir var. Ona görə bunu etmək olmaz. Amma o ki qaldıysa ki, kimsə bunu etmək istəyirsə, ona nəsihət eləmək lazım ki, Allahdan qorxsunlar. Belə bir günah əməli işlətməsinlər. Çünki onlar cocuq qatilləri olacaqlar. Və onlar bu uşağı götürdürməklə, ola da bilər ki, Allah subhanahu onların o bir uşaqlarını da, yəni onlardan alar. Ona görə ana da, ata da, əgər onlar uşaq istəmirlərsə, əvvəlcədən səbəblərdən tutsunlar. Amma bütün səbəblərə tutmaqlarına baxmayaraq, yenə də ana rəhminə uşaq düşübsə, artıq onu qorumaq və Allahın izniyle dünyaya gətirmək lazımdır və onun canına qəsd eləmək olmaz. Çünki o ata da, ana da bəbək qatilləri, cocuq qatilləri sayılırlar. Aleyküm assalamu aleyküm ve berekatuhu. Deməli, bir bacı sual soruşur, deyir ki, mən tibb bacısıyam, mən kişilərə sistem qoşa bilərəmmi? Deyirlər ki, yaşı 15-dən 15-əcən olan oğlan uşaqlarına bir də 50 yaşı keçmiş kişilərə vurmaq olar. Bu nə dərəcədə doğrudur? Əvvəla, əgər bir kişinin, istər gənc olan, istər yaşlı bir kişinin sistemə ehtiyacı varsa,
O sistemi quraşdırmaq heç bir kişi bacarmırsa, təbii ki bunu qadın etməlidir. Çünki əgər o sistem onun şəfası üçün, müalicəsi üçün mühümdürsə, bəli bu həyata keçirilməlidir. Və təbii ki burada ilk öncə kişi sistem qoyana baxmaq lazımdır. Əgər belə bir kişi falan yoxsa, bəli o zaman qadın həmin sistemi qoya bilər, qadın həmin sistemi qoya bilər və burada da yaş həddi falan məhdudiyyəti yoxdur. Çünki bu tibbi müalicədir, tibbi tədavüdür və inşallah Allah'ın izniyle de bu meselede bağışlanmış meselelerden sayılır. Aleykümselam ve rahmetullahi ve berekat. Kardeş sual edir ki, yani birinci zövcə kəbində şərt kəsə bilər mi ki, mənim üstümə zövcə gətirmə, haqqı çatır mı? Kardeşim Şeyh Hüseyin Rahmalı'nın barədə soruşurlar. Şeyh Hüseyin Rahmalı deyir ki, əgər kəbində deməli qızın velisi şərt qoyursa ki, mənim qızımın üstünə və ya da bacımın üstünə qız almayacaqsansa və kişi də o şərti qəbul edirsə, bu şərti əməl olunmalıdır. Yəni bu mehir deyil, mehir kim deyil, bu kəbində olan şərtdir ki, Allah Rasulullah sallallahu aleyhi ve sellem buyurub ki, min avfa şurut məstəhləltun bi furuc. Allah Rasulullah buyurub ki, ən yerinə yetiriləsi olan şərt, yəni kəbində olan, yəni şərtdir. Yəni əgər o şərt Quran və sünnəyə ziddirsə, o şərt əməl olunmur. Amma o şərt ki, Quran və sünnəyə ziddirsə, o şərtə əməl olunur. Və bunun da kişinin də tələb eləməsi ki, yəni şərt qoyması ki, mən qızımı yəni verirəm bu şərtdən və ya da bacımı verirəm bu şərtdən ki, mənim bacımın üstünə və ya da qızımın üstünə qız almayacaqsan, yəni evlənməyəcəksən. Əgər kişi razısa, razılaşır. Çünki ona qadağan eləmir. O deyir ki, qardaş, mən bu şərtlə verirəm. Və əgər kişi ona razıdırsa, bəli, əməl eləyir, razılaşır. Əgər yox, razı öyle deyirsə, yox, mən nə vaxt sevələnəcəm, o zaman da artıq kəbin də ləğv olunur, yəni kəbin kəsilmir. Və bu da deməkdir ki, əgər kişi bu şərtdən razılaşıbsa, o həmən qadın üçün ikinci qadın ala bilməz. O əgər nə vaxtsa ikinci dəfə evlənmək istəyirsə, o zaman əgər qız razı deyilsə ikinci evliliyinə, yəni ikinci arvad almağa, o zaman bunu boşuyur və ikincini alır. Amma yox, qız desə ki, nə vaxtsa desə ki, hə, yaxşı, o vaxtı bu şərti demişim, indi problem deyil, evlənsin, evlən, o zaman problem yoxdur. Yəni bu şərt, Şeyh Hüseyin Rahma deyir ki, kəbində kəsilən bu şərt əməl olunan şərt sayılır. Dəlli də dediyimiz hədisi gətirir. Allah şeyximizə rəhm eləsin, onu qəbir əzabından qorusun, onun qəbrini genişləndirsin, onu cənnətləndirsin.